Salam dəyərli öyrənənlər. Yeni öyrətmə sistemim ilə hazırladığım ingilis dili danışıq video dərslərini sizlərə təqdim edirəm. Dərslərin necəliyini suallar və cavablarla daha yaxşı anlaya bilərik. Əvvəlcə nəyi öyrənirik? Sualı ilə başlayaq. Bu dərslərdə ingilis dilini sözlərlə öyrənirik. Sözlər insanların həyatında var olan hər şeyin danışmaq və yazmaq yolu ilə ifadə edilən adlarıdır. İngilislər də bizim kimi insan olduqları üçün onların sözlərinin əsası və bizim sözlərimizin əsası eynidir. Yəni, əslində biz onların sözlərini bilirik, amma onların sözlərə verdikləri adları bilmirik. Bu dərslərdə isə biz həmin sözlərin adlarını öyrənəcəyik. Sözlərin ingiliscə adlarını cümlələrdə öyrənəcəyik. Cümlələr məqsədlənmiş mənaları çatdırmaq üçün sözlərin birləşdirilməsidir. İngilis dilində bəzi söz adları bir neçə sözün mənasını verir. Söz adlarının harda, hansı sözün mənasını verdiyini ayırd etmək üçün ən gözəl yol həmin söz adlarını cümlələrdə öyrənməkdir. Dil öyrənmə prosesində kimdən öyrənirik? Sualını məqsədimizə uyğun cavablandırmaq çox vacibdir. Dərslərimizdə ingilis dilini ingilislərdən, yəni ana dili ingilis dili olan şəxslərdən öyrənirik. Çünki ingilis dili onların dilidir və biz bu dili ən düzgün şəkildə onlardan öyrənə bilərik. Öyrənmə mənbəsi kimi ana dili ingilis dili olanların gündəlik danışıqlarından götürülmüş danışıq parçalarından və məşhur ingilis yazıçılarının yazılarından götürülmüş fraqmentlərdən istifadə edirik. Necə öyrənirik sualının cavabı, həm dərslərimizdə ingilis dilini hansı metodla öyrəndiyimizi, həm də öyrənmə prosesimizdə hansı ünsiyyət bacarıqlarımızı inkişaf etdirməyimizi ifadə edir. Dərslərimizdə mənbə kimi istifadə etdiyimiz danışıq parçalarındakı cümlələri təşkil edən sözləri əvvəlcə düzgün ingilis tələffüsü ilə dinləyirik. Ekranda yazılı formada görünən sözləri düzgün tələffüsləri ilə dinlədikcə, həm həmin sözlərin ingilis dilində düzgün oxunuş forması ilə tanış olur, həm də onları öz nitqimizdə necə səsləndirəcəyimizi öyrənmiş oluruq. Dinlədiyimiz sözlərin mənaları İşləndiyi cümlənin ümumi mənasına uyğun olaraq hər tərəfli izah edilir. Sözlərin mənalarını anladıqca, həm ingilis dilində eşidib anlama bacarığımızı inkişaf etdirir, həm də bu dildəki söz ehtiyatımızı genişləndiririk. Dərsdə öyrəndiklərimizə əsasən verilmiş ev tapşırıqlarını yerinə yetirmək üçün, həmin dərsdə öyrənmiş olduğumuz sözləri əvvəlki dərslərdə öyrəndiyimiz sözlər ilə birləşdirərək, özümüzdən yeni cümlələr, danışıq parçaları yaradırıq. Bu zaman ingilis dilində yaradıcılıq və fikir ifadə etmə bacarığımızı inkişaf etdiririk. Əgər özümüzdən yaratdığımız cümlələri yazırıqsa, həmin vaxt ingilis dilində yazma bacarığımızı da inkişaf etdirmiş oluruq. Daha sonra özümüzdən yaratdığımız danışıq parçalarını düzgün ingilis tələffüsü ilə əzbərdən danışırıq. Bu danışıqlarımız isə həm ingilis dilində danışıq bacarığımızı inkişaf etdirir, həm də bu dildə ünsiyyət qurarkən daha cəsarətli və özgüvənli olmağımıza gətirib çıxarır. Şübhəsizdir ki, bunları eşitdikdən sonra öz-özümüzə bəs qrammatika deyə sual verəcəyik. Bu sualın cavabı çətin və mürəkkəb bir məsələnin həlli kimi hiss olunsa da, əslində çox sadə və ağlabatandır. Qrammatika sadəcə məqsədlənmiş mənaları ifadə etmək üçün sözlərin müxtəlif ardıcıllıqda və formada işlənməsi ilə cümlələrin qurulması qaydalarıdır. Biz bu öyrənmə sistemimiz ilə dərslərdə qrammatikanı asanlıqla öyrənirik. Əslində, ingilis dilinin əsas qrammatikası feillərin şəxslərə və zamanlara görə nisbətən dəyişdirilərək işlədilməsindən ibarətdir. Öyrənmə prosesimizə sağlam bir təməl qoymaq üçün bu əsas qrammatikanı ilk dərslərimizdə cümlələrlə praktiki olaraq öyrənəcəyik.
Digər qrammatik qaydaları isə əsas dərslərimizdə istifadə etdiyimiz danışıq parçalarındakı cümlələri təhlil edərək dərindən qavrayacağıq. Yəni ingilis dilində cümlələrin yaradılması üçün zəruri olan bütün qrammatik qaydaları elə cümlələrin özündən öyrənəcəyik. İndi isə dərslərimiz kimlər üçündür? Sualının cavabını verək. Dərslərimiz əsasən ingilis dilində danışmağı öyrənənlər üçün nəzərdə tutulmuşdur. Amma bu dərslərdən ümumi ingilis dilini öyrənənlər, ali məktəbə qəbul imtahanlarındakı ingilis dili testlərinə hazırlaşanlar və eləcə də IELTS və digər beynəlxalq ingilis dili sertifikatlarını əldə etmək üçün imtahanlara hazırlaşanlar istifadə edə bilər. Dəyərli öyrənənlər, öyrənmə fəaliyyətinizdə hamınıza uğurlar arzu edirəm.